Zərdab rayonu aşağı Seyidlər kəndində isə Seyidlər bağadlanan ərazidə Kür çayının sahilində bir qrup şəxs toplaşaraq yeyib içmək məclisi təşkil edib, xüsusi karantin qaydalarını köbutcasına pozublar. Daha sonra həmin şəxslər təşkil etdikləri məclisin video görüntülərini çəkərək sosial şəbəkələrdə paylaşıblar. Zərdab rayon polis şöbəsinin əməkdaşları tərəfindən həmin məclisdə iştirak edən və karantin qaydalarını pozan 19 nəfər saxlanılıb. Onlardan ikisi məclisin təşkilatçıları, rayon sakinləri Rıza Alxasov və Sabiq Nəmiyev oğluru rayon məhkəməsinin qərarı ilə 10 sutka inzibati qaydada həbs ediliblər. Digərləri isə inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən 100 manat miqdarında cərimə ediliblər.